Məndən başqa zəlzələdən, dayanmadan xəbər verən biri varmı? Məncə yoxdur. Zəlzələlər dünya üzərində başlayanda bir çox ölkələrdə mən hiss edirəm və ya analizçiyəm deyə bu barədə deyənlər çıxacaq. Mənim dediklərim, mən arxada qalacağım. Mən bir şey baş verəndə mən demişdim deyə bir aralar deyirdim. Artıq o sözündən artıq utanıram. Çünki o dönəm gələndə artıq hər kəs bilir, məni izləyənlər ki, bunu Nadim deyib. Amma izləməyən bir kəslər çox olur. İstər-istəməz belə şeylərə hər kəs inanmaq zorunda da deyirlər. Çünki çoxları yalancı, falçılar tərəfindən, baxıcılar tərəfindən aldanılmış insanlar da var, dindarlar var. Bu şeyləri sübut olunmayan insanlar var. Məni izləməyib, məni tanımayanlar var. Və onlar da o birisi insanların verdiyi proqnozları eşidərək inanan, inanmayan və ya onların tutaraq düşənlər də var. Nə demək istəyirəm bundan? Bu kipkanı da ona görə giymişəm. Biraz həm yaydır, həm də biraz gəmiyə oxşayır. Azərbaycan gəmilərdən də mən proqnoz vermişdim ki, bir gəmi məsələsində faciə olacaq. Gəmidir, nədir? 5 dənə insan, bilirsiniz də, gəmi vuruldu Azərbaycanlara aid. 5 dənə insan tələf oldu. Yəni ki, rəhmətə getdi, Allah rəhmət eləsin. Əzizlərə can sağlıq, sabır və ölənlərə də rəhmət diləyirəm. Sözüm odur ki, gəmi problemi proqnozu da düz çıxdı. Demişdim axı, gəmi ilə əlaqədar da proqnoz görürəm. Ondan əvvəl samolyot proqnozu. Yəni, zəlzələni məndən başqa deyən hər gün dayanmadan yoxdur. Çünki mənim gözümə o hadisələr gəlir. Daha çox böyük sellərin gəlməyi hiss edirəm. Daha çox böyük sellər. Qusarda da bugün gördünüz ki, torpaq sürüşməsi oldu bizim ana yurdumuz Qusar. Gözəl bir bölgəmiz. Artıq yerindən yavaş-yavaş oynayan hərəkətlər öz əksini göstərir. Bunları görən sabah çıxıb deməsinlər ki, ay zəlzələ falan. Bunu deyən ilk, hər zaman deyən ilk və son adam mənəm. Mən sizə demək istəyirəm ki, doğru hisslər olan insanlara inanmaq lazımdır. İndi dünya futbol turnuvasından sonra İran savaşı təzədən başlayacaq, gərgin olacaq demişdim. Heç dünya turnuvası başlayar-başlamaz təzədən İran-Amerika savaşı qızışıbdır. Bilirsiniz, İsraili vurur, İsrail, Amerika, İranı vurur. Neyse, mən bunları ona görə xatırlayıram ki, bilməyənlər bilsə bəlkə də bir çarə qılmağa şansınız var. Ximikatlardan qorunmaq üçün gələcəkdə dərmanlar almaq lazımdır. Hansı dərmanlar? Mənə sual vermə. Onlar həkimlərdən, ximiya bilən, ximiyaçı müəllimlərdən, ximikatlardan başa düşən insanlardan soruşmaq lazımdır. İmmunitetini gücləndirmək lazımdır. Yaydır, meyvədən zaddan da çox basıyıq ki, biraz immunitetiniz güclü olsun. Çünki bölgədə baş verici böyük savaşların, partlanmış silahların, ximikatları, onların hamısı biz hava yolu ilə udacağıq və bədən zəif düşəcək. Ona görə də nə qədər yay vaxtında günəş və meyvələri çox iyi bədən gücləndirsə, o qədər bir xeyri olar. Düzdür, bunu həkimlər də bilir. Amma yenə də həkimlər, yəni vitaminlə bu iş bitmir. Biraz ximikatlardan, ximikat o demək deyil, radiasiya oldu, bir dəfəlik o atom bomba partladı, ölür, elə şey yoxdur. Ximikat havada artıq çirklənir. Bombaların partlanmış ximikatlar yayılır, oradan gəlib də yağış vasitəsilə bizim tərəfə də tökür və bu bizə ziyan verə bilir. İnsanlar həmən şeylərdən zəif düşüb, xəstəliklər canındakı alovlanır. Kimin bədənində zəifdirsə, kimə nəyə xəstəliyə meyil varsa, o çoxalır deməkdir. Neysə, zəlzələlər dönəmdə ən açıq, ən pis, ən insanlara böyük ziyan verə biləcək bir şey. Yaxın 2-3 ildə dünya üzərində çoxlu yerlərdə zəlzələlər həddindən artıq şiddətlənəcək. Dünyanın hər yerində zəlzələ baş verməyə görəcək biz. Elə bil ki, zəlzələ hal adi bir halına dönəcək. Dayanmadan çoxlu zəlzələlər və bunlara indi bir ad qoyacaq ki, yerindən çıxır, yerə nəsə toqquşdu, nə bilim nə, yerindən deşik aldı, sürüşmə. Nə kimi bu adlarıyla zəlzələləri edəcəklər dünyada hərbi avadanlıqları ilə, okeanların içindən
bəzi hərbi gəmilərlə, nə bilim onlar hansı vasitələrlə eləyəcəksə, nətər ki bugün yağışlar yağdıra bilirsə, o cür də mənə elə gəlir ki, zəlzələləri daha çox törədəcəklər. Çünki masonların fikirləri insanı azaltmaqdır. Və habelə də bölgədə qarşıdurma gərginliyin daha çox çoxaltmaq niyyətləri olduğunu hiss edirəm. Bu da dünyanın böyük güclər etmək istəyir. Böyük gücləri böyük ölkələr üzərində edir. Balaca ölkələr onu nə edə bilər ki? Ona görə də hər bir halında 3 şeydən, ximikatlardan bədən zəif düşüb, xəstəliklərə qapanması üçün bədənin gücləndirməsi, immunitet müalicələri ilə və habelə dərmanları gücləndirən ximikatlara qarşı nələr varsa, nəsə alıb saxlamaq lazımdır. İkinci sellər, sular, o çuxurlarda evlər olan, çay qıraqlarda evlər olan yerlərdə olan yaşayan insanlar indidən dambalara qur. Ətrafınızda su axıb gedə biləcəyi yer varsa, oradan dambalara qur ki, oradan su geçsin. Tam çuxurda evlər olanlar varsa, düzdür, ev tikmişsiniz orada, amma canınızdan ki çox deyil. O çuxurda su yığıla biləcəyi yerlərdə evlər olanları çox nahaq ki orada tikmişsiniz, amma tikmişsinizsə də ya mümkünsə ətraf yəni damba vur, mümkün deyilsə oradan evi köçürdün. Çoxlu hündür təpəliklərdə olan evlərin damlarında daha bərk edin. Yəni adi ustaların indən əvvəl bərkitmiş bir vəziyyət indiki əvvəlki küləklər dözürdüsə küləklərə. İndiki ələb küləklər gələcək ki, hava, külək hardansa altdan girə biləcəyi yerə inan ki, dam qarışıq aparacaq. Elə böyük küləklər, düzdür, bunu artıq görsənir dünyanın bir çox ölkələrdə, amma bizə də bu gələcəyini hiss edirik və mən bunu illərdir deyirəm, sadəcə xatırlama eləyirəm, çünki bugün vəziyyətə baxıb danışmıram. Sadəcə mənim sizə oyardığı şey ximikatlara qarşı bədən gücləndirən dərmanların alınması, hələ ki bir dönəmdə bunlar lazımdır. Bir də zəlzələlərə qarşı, zəlzələyə düzdür, hündür binada olanlar nə edə bilər? Alçaq binalara köçmək olar, satıb həyət evlərə köçmək olar. Həyət evlərin sel ola biləcək proyekt olmadan, kanalizasiyalar normal işləməyən yerlərdə də olmaz. Düzdür, kanalizasiyalar su tutacaq bir vəziyyətdə də deyil, onu da deyək, çünki çoxlu böyük sellər gəlir. Yəni nisbətən həyət ev təhlükəsizdir. Sel də gəlsə, çim baş verəcək zəlzələdə hər hansı bir böyük fəsad, böyük hündür mərtəbədən düşdüyü təqdirdə nə ola bilər? O demək deyil ki, böyük zəlzələ olub, Allah uzaq eləsin, hər yer dağılır. Kimin şansına düşdü də. Yəni mən hər bir kəsin deyə bilmərəm ki, filan bina yıxılar, filan qalar. Mənim gözümə gələn, ümumi Bakıda, Sumqayıtda, Azərbaycanın hansı bölgədə onu da deyə bilmərəm. Amma əvvəl dünyanın bir çox başqa ölkələrdə bu zəlzələlər baş verəcək, biz bunu görəcəyik. Dağıdıcı zəlzələlər əvvəl dünyanın başqa ölkələrində baş verəcək. Və bunu görəndən sonra hər kəs anlayacaq ki, bu bizdə də ola bilər. Artıq o vaxt onu görüb proqnoz verməyə ehtiyac yoxdur. Artıq onu təhlil etmək olar politoloqlar ki, hə, bizdə də ola bilər. Bu dəqiqəyə dünya zəlzələlər professorlara, zəlzələlərə baxan adamlar bu sos siqnalı çalmır. Arada deyirlər, arada 100% kiminsə dediyin düz çıxanda onu efirə çıxardırlar. 100 dəfə yalan, 101-ci dəfə düz çıxırsa onun dediyini qoyurlar ki, filan, məsələn, Türkiyədə olan zəlzələni bir hansısa bir Qallandiyadan olan bir professor demişdi. O çox şey dedi, ondan sonra düz gəlmədi, amma ondan əvvəl də çox şey demişdi. Bir dəfə onun dediyi tarix gəldi. Yəni zəlzələnin %100 heç bir professor, heç bir avadanlıqlarla vaxtı ilə bir neçə gün, bir neçə ay qabaq demək olmur. Amma hiss sahibi olan onu deyə bilər. Mən də bunu sizin üçün ona görə deyirəm ki, bəlkə də öz ehtiyatınızı qoruyasınız. Mənim verdiyim proqnozlar məni izləyən bir təbəqə onlar üçündür. Mənim şəxsi profilimdir. Heç kimə məcbur etmirəm buna baxmağa və artıq şeydə yazmağa. Mən sizin üçün ona görə proqnozlar verirəm ki, bəlkə deyirsiniz ki, mən bilsəydim belə bir hal olacaq, mən nəyisə edərdim. Məsəl üçün ximikatlara qarşı dərmanlar alardım
Məsəl üçün çuxurlarda, çay qıraqlarında evdə dam vurardım ya oradan ev keçirdər ya da hündür mərtəbələrdən yaşamazdım. Yəni bu kimi şeylər üçün deyirəm.